Salam. İyunun 15-də daha bir tarixi günün şahidi olduq. Azərbaycan və Türkiyə prezidentləri işğaldan azad edilmiş Şuşa şəhərinə səfər etdilər və tarixi Şuşa bəyannaməsi imzalandı. Bəyannaməni eləcə də Türkiyə və Azərbaycan prezidentlərinin azad Şuşaya səfərini bütün Azərbaycan Xalq Cəbhəsi partiyasının sədri, millət vəkili Qüdrət Həsənquliyevlə müzakirə edəcəyik. Qüdrət bəy, xoş gəlmisiniz. Xoş gəldik. Əvvəlcə gəlin Rəcəb Tayyib Ərdoğanın Şuşaya səfərini şərh eləyək. İlk xarici ölkə prezidenti Azərbaycanın işğaldan azad olunmuş ərazilərinə səfər etdi. Bu xalqımız üçün çox əlamətdar bir gün idi. Özdə həmin gün ölkədə milli qurtuluş günüdür. Yəni bu da bir rəmzi məna daşıyırdı. Hesab eləmirəm ki, təsadüfən düşmüşdü həmin günə bu məsələ və həm də Azərbaycan dövlətçiliyinin möhkəmlənməsində, qorunub saxlanmasında müstəsna xidmətləri olan Heydər Əliyevin ruhuna bir ehtiram əlaməti idi. Ki ayın 15-də bu Şuşa bəyannaməsi imzalandı. 1921-ci ildə də biz qardaş Türkiyə ilə belə bir saziş imzalanmışdı. O zaman da Moskva, Cənub Qafqaz Respublikaları, Türkiyə bu sazişi imzalamaqla Türkiyə Naxçıvan Muxtar Respublikasının Azərbaycanın tərkibində qalmasına və bir türk bölgəsi olaraq qalmasına zəmanət olmuşdu. Zamin durmuşdu. Yəni bir qarant dövlət olmuşdu. İndiki bu imzalanan bəyannamə öz miqyasına və əhəmiyyətinə görə ondan çox-çox üstündür. O baxımdan ki, indi artıq 84 milyonluq bir qardaş respublika nəzərə alsaq ki, NATO-nun hərbi gücünə görə Amerika Birləşmiş Ştatlarından sonra ikinci ən güclü dövlətidir. Yəni, bu Azərbaycanın bütünlüyünə, ərazi bütövlüyünə bir qarant dövlət olur. Təkcə ərazi bütövlüyünün pozulması zamanı yox, həm də belə bir təhdidlər olacağı təqdirdə Azərbaycanın yanında yer alacaq. Bizim təhlükəsizlik şuraları, bizə yığıncaqlar kestəcəklər. Bizim ordunun rəhbərliyi bircə qərarlar qəbul edəcəklər və bircə fəaliyyət göstərəcəklər. Əlbəttə burada qeyd olunmur ki, tutaq ki, əsgəri yardım açıq formada qeyd olunmasa da, orada qeyd olunur ki, BMT nizamnaməsindən irəli gələn vəzifələri yerinə yetirəcəklər. BMT nizamnaməsinin 51-ci maddəsində də deyilir ki, hər hansı bir dövlət təcavüzə məruz qalarsa, tək başına yaxud digərləri ilə birlikdə kollektiv formada müdafiə olunmaq hüququ var. Və Azərbaycan artıq bu halda, yəni Türkiyə artıq Azərbaycanın yanında olacaq və həmin o təcavüzə qarşı biz bircə fəaliyyət göstərəcəyik. Söhbət təkcə Azərbaycanın təcavüzə məruz qalmasından getmir. Sabah Türkiyədə belə bir təhlükə ilə üzləşdiyi təqdirdə Azərbaycan özünün bütün iqtisadi, siyasi, hərbi gücü ilə qardaş Türkiyənin yanında olacaq və orada həm də bu müqavilənin əhəmiyyətini artıran odur ki, təkcə hərbi yardımdan söhbət getmir. Bizim onsuz da Türkiyə ilə 1910-cu ildə imzalanmış strateji tərəfdaşlıq və yardım haqqında bir sazişimiz var idi. O zaman Türkiyə Prezidenti Abdullah Gül ilə İlham Əliyev tərəfindən, Azərbaycan Respublikası Prezidenti tərəfindən imzalanmış bir sənəd var idi. Amma bu daha əhatəli sənəddir. Burada regionun inkişafından, o cümlədən Zəngəzur dəhlizinin açılmasından, beynəlxalq təşkilatlarda qarşılıqlı olaraq bir-birini müdafiədən söhbət gedir. Yəni, biz onsuz da bunu eləyirdik. Tutaq bəli, ki, Rəcəb Tayyib Ərdoğanın iştirak eləmədiyi tədbirlərdə biz görmüşük ki, Azərbaycan Prezidenti İlham Əliyev Türkiyənin müdafiəsinə qalxıb ki, Ərdoğan burada yoxdur, mən burada varam və bəli. Türkiyə vəzinə də cavabları Prezident İlham Əliyev vermişdi. Tamamilə doğrudur. Onu qeyd etmək istəyirəm ki, onsuz da indiyə qədər, yəni Türkiyə həmişə Azərbaycanın yanında olub. Türkiyə 1918-ci ildə biz öz müstəqilliyimizi elan edəndə Azərbaycan özünün dövlətini quranda Azərbaycan türkləri. O zaman da Türkiyə bizim yanımızdaydı. Parlamentdə çıxışında da hörmətli Rəcəb Tayyib Ərdoğan söylədi. Yəni o zaman Osmanlı dövləti mövcud idi. Osmanlı qoşunları Qafqaz Müsəlman Ordusu Nurpaşanın rəhbərliyi ilə gəldi. Bakının işğaldan azad olunmasına bizə kömək elədi. Türk ordusu, yəni Osmanlı ordusu Qarabağın azad olunmasında o zaman bizə kömək elədi.
İndi də üstündən düz 100 il keçir, 100 ildən də artıq biraz müddət keçir. Yenə də Türkiyə ilə həmin Türkiyədir. Dövlətlər fərqli olsa da Osmanlı dövləti idi, sonradan Türkiyə Cumhuriyyəti quruldu. Amma o fərq etməz. Yəni türklərin dövlətidir hər ikisi. Və bu dövlət hər zaman bizim yanımızda olub. Cənab Prezident də İlham Əliyev də qeyd elədi ki, o Mustafa Kemal Atatürk'ün sözlərini ki, Azərbaycanın sevinci sevincimiz, kədəri kədərimizdir. Mərhum Prezident Heydər Əliyevin sözləri xatırladıldı ki, biz bir millət, iki dövlətik. Yəni, bunu göstərir ki, biz qardaş xalqlarıq. Artıq bunu açıq söyləyirəm ki, dünyaya da qəbul elətdirə bilmiş. Elə 44 günlük savaş zamanı Rusiya Xarici İşlər Naziri də, Rusiya Prezidenti də vurğuladılar ki, Türkiyə ilə Azərbaycan qardaş xalqlardır və Türkiyənin Azərbaycanda olması bu təbii qarşılanmalıdır və başa düşülən olmalıdır. Elə bu saziş imzalandığından sonra da biz gördük ki, Zaxarova Rusiya Xarici İşlər Nazirliyinin adından bu məsələyə münasibət bildirdi. O da bildirdi ki, bu iki dövlət arasında olan bir məsələdir. Bunu Qarabağ konfliktinə qatmaq düzgün deyil. Hansı ki, Ermənistan yenə də çox təxribatçı bir bəyanatla çıxış elədilər. Erdoğan'ın Şuşaya səfərini bir təxribat kimi qiymətləndirdilər. Baxmayaraq ki, onlara adiyyatı yoxdur. Güya ki, biz Türkiyə və Azərbaycan o qondorma Artsax Respublikasının hansısa torpaqlarını işğal edib və s. Hətta o qondorma rejimində bir açıqlaması oldu ki, Rusiya müraciət etdilər ki, Türkiyəni dayandırmaq lazımdır. Amma Recep Tayyip Erdoğan da Putin'in bölgədə sülh və təhlükəsizliyə verdiyi tövbəni yüksək qiymətləndirdi. Bildirdi ki, Rusiyada Zəngəzur dəhlizinin açılmasında maraqlıdır. Rusiyada bölgədə sülhün və təhlükəsizliyin olmasını istəyir. Çünki bu, bölgənin və regionun inkişafına geniş tövbə verəcək. Eyni zamanda 6 tərəfli o əməkdaşlıq platforması da təqdim olundu ki, Rusiya, İran, Türkiyə, Azərbaycan, Gürcüstan, Ermənistanın. Hələlik Ermənistandan bir bu platformaya qoşulmaqla bağlı bir müraciət yoxdur. Gürcüstan hələlik tərəddüd edir, amma əminəm ki, Ermənistanda da sağlam düşüncə zamanla orada hakim düşüncəyə, fikrə, ideolojiya çevriləcək və onlar da başa düşəcəklər ki, əgər inkişaf eləmək istəyirlərsə, İstəyirlərsə ki, erməni dövləti öz mövcudluğunu qorusun, saxlasın, güclənsin, inkişaf eləsin. Deməli, həm Türkiyə ilə, həm Azərbaycanla normal münasibətlər qurmalıdır. Şob bəyannaməsi təkcə Azərbaycan və Türkiyə yox, həm də region ölkələri o cümlədən elə Ermənistanın özü üçün faydalı olacaq əslində. Çünki hazırda Ermənistan default vəziyyətindədir, iqtisadi tənəzzüldədir və Zəngəzur dəhlizi də elə kommunikasiyaların açılması da həm də Ermənistanın bu vəziyyətdən xilasıdır. Mahir bəy, bilirsiniz, bu ermənilər doğrudan da özlərini qoyublar bir çox hallarda axmaq yerinə, Ermənistan siyasi elitəsində deyiləm. Bunlar belə bir kampaniya aparırlar ki, güya Zəngəzur dəhlizini açılmaqla Türkiyə ilə Azərbaycan arasında dəmir yol əlaqəsi yaranır, nəqliyyat, kommunikasiya əlaqələri yaranır. Amma başa düşmürlər ki, biz bunu artıq Bakı-Tiflis-Qars dəmir yolunu çəkməklə həll eləmişik, bu problemi çözmüşük. Gürcüstan da həm Azərbaycanla, həm Türkiyə ilə strateji tərəfdaşdır. Və həmin o dəmir yolu xəttinin pulunu da bilirsiniz ki, Gürcüstana Azərbaycan verir. Ona görə də bunlar, mən bilmirəm nədən narahatdırlar, güya ki, Türkiyə ilə Azərbaycan dəmir yolu xətti ilə birləşəcək. Amma mən uşaqlığım, illərim Naxçıvanda keçib, amma bilirəm ki, Naxçıvan üzərindən gedən qatarların böyük əksəriyyəti Ermənistana gedir. Naxçıvan əhalisi də azdır, Naxçıvan İqtisadiyyatı da Ermənistanla müqayisədə çox kiçikdir. Yəni, burada söhbət Naxçıvan Azərbaycanın bir bölgəsidir, kiçik bir bölgəsidir. Amma Ermənistanı bu dəmir yol xətti birləşdirəcək həm İranla, həm Rusiyayla. Yəni, Ermənistan bundan daha çox fayda götürəcək. Ona görə də həm İlham Əliyev, həm Recep Tayyip Erdoğan dəfələrlə vurğulayırlar ki, bu regional əməkdaşlıqdan daha çox faydalanan elə Ermənistanın özü olacaq. Yani sağlam məntiqə dəvət edirlər. Həm bu İran da bundan faydalanacaq, Rusiya da bundan faydalanacaq. Yəni bölgədə sülh və sabitlik olmayana qədər bölgənin inkişafından söhbət gedə bilməz. Ağıllı dövlətlər də çalışmalıdırlar ki, nəinki onların öz daxilində sabitlik olsun. Müdrik dövlət başçıları çalışırlar ki, həmin dövləti əhatə eləyən
bölgədə, yəni onların qonşularında da sülh və sabitlik olsun ki, o istiqrarsızlıq öz ölkəsinə də yayılmasın. Yəni sabitlik olsun ki, qonşularla ticarət eləyəsən, iqtisadi əlaqələr qurasan, nəqliyyat əlaqəsi olsun, insani, humanitar əlaqələr olsun və s. Yəni bunu normal insanlar bunu istəməlidir və ona görə də İran da bunda maraqlıdır, Rusiya da maraqlıdır, hamı maraqlıdır. Sadəcə qalır Ermənistandakı o revanşist qüvvələrin başı əzilsin. Onlar o ölkənin siyasi sistemindən, siyasi həyatından tamamilə rədd edilsin. Tarixin zibilliyinə atılsınlar. Yəni böyük müharibələrə səbəb olmuş, on minlərlə insanın həyatının itirilməsinə yol açmış, onların əlil olmasına, şikəst olmasına yol açmış. Bax, o qüvvələr, həm də ki, onlar Ermənistandan çox xarici dövlətlərin də maraqlarına xidmət edirlər. Bunlar, bu qüvvələr Ermənistanın siyasi həyatından getməlidir. Həm də doğrudan da bölgədə sülh istəyən böyük güclər çalışmalıdırlar ki, Ermənistanı müəyyən mənada həm də təzyiq eləsinlər, xalqla işləsinlər, xalqa təsir eləsinlər. Erməni xalqı xəstələndirilib, erməni xalqı böyükləri böyük Ermənistan illüziyası ilə yaşayır. Revanşist hisslərlə yaşayır, Şuşanı geri qaytarmaqdan danışırlar, Hadrutu geri qaytarmaqdan danışırlar, həmin o cinayətkar Köçəryan və onun başının dəstəsi. Ona görə də böyük dövlətlərin də burada rolu olmalıdır. Minsk qrupun əsas işi olmalıdır ki, hazırda Ermənistan və Azərbaycan arasında dostluq və əməkdaşlıq haqqında sülh sazişi imzalansın. Və buna onlar çalışmalıdırlar. Yoxsa status məsələsindən danışmamalılar. Biz bilirik ki, status məsələsi gedib, cənab prezident demişsən, cəhənnəmə. Yəni, buna görə də bu istiqamətdə onlar işləməlidirlər. Azərbaycan diplomatiyası da bu istiqamətdə çalışır və açıq söyləyim ki, Şuşa bəyannaməsi də göstərdi ki, Azərbaycan doğrudan da çox ciddi uğurlara diplomatiyada imza atıb. Və Şuşa bəyannaməsini də biz gördük. Hətta dünyada bir çox problemlər var idi ki, ayın 16-sında, yəni 2 gün bundan öncə Biden ilə Putin müzakirə eləyəndə heç Qarabağ məsələsini ümumiyyətlə müzakirə etməyiblər. Yəni, ən azından bu barədə münaqişə olaraq siyasi gündəmdən çıxıb. Bu da onu göstərir ki, artıq onlar hər iki super güc bu qənaətdədir ki, bu məsələ artıq bitib. Yəni, ermənilər də nə qədər bunu tez qəbul etsələr, bir qədər yaxşıdır. Əlbəttə, Şuşa bəyannaməsindən sonra biz Ermənistanın birinci prezidenti Levon Petrosyanın açıqlamasını ilə tanış olduq onun Ermənistanın İctimai Televiziyasına verdiyi müsahibədə. O da etiraf elədi ki, artıq hər şey bitib. Bəli, hər şey bitib. Dağlıq Qarabağ Azərbaycanın ərazisidir. Erməni xalqı bunu nə qədər tez qəbul eləsə, nə qədər tez bu reallıqla barışsa, bu həmin xalqın özünün maraqlarına daha uyğun olacaq. Qudret bəy, qısaca Azərbaycandakı siyasi partiyaların bəyanatını da şərh eləyək. 48 səhv eləmirəmsə siyasi partiya Şuşa bəyannaməsindən dərhal sonra bəyanat qəbul etdi və Şuşa bəyannaməsini dəstəkləyən bəyanatla çıxış elədi. Bir iki partiyanın çıxmaq şərti ilə demək olar ki, Azərbaycanın bütün siyasi palitrası həmin o bəyanatda təmsil olunurdu. Bu bəyanat hardan ideya yarandı və bəyanatın əsas mahiyyəti nədən ibarətdir? Bilirsiniz, biz dünyaya göstərməliyik ki, bu təkcə Azərbaycan Respublikası Prezidentinin bu iqtidarın bir istəyi, arzusu deyildi ki, bunu gerçəkləşdirir. Biz bilirik ki, dövlətlərin təcrübəsində, xarici dövlətlərin təcrübəsində belə hallar olur ki, müxalifət yaxud ayrı-ayrı siyasi qüvvələr bu və ya digər beynəlxalq müqavilənin ratifikasiya olmasının əleyhinə çıxış eləyir, çalışırlar ki, o təsdiq olunmasın və s. Hesab eləyirlər ki, həmin müqavilə dövlətin maraqlarına cavab vermir. Amma prezidentin, prezident administrasiyasında apardığı o struktur islahatları nəticəsində siyasi partiyalarla və qanunverici orqanla iş şöbəsi yaradıldı. Bu şöbənin siyasi partiyalarla qurduğu iş buna gətirdi ki, həm də siyasi partiyalar arasında bir əməkdaşlıq formatı, yeni bir konfigurasiyada bu siyasi sistemdə özünü göstərməyə başladı. Etimad münasibətləri yarandı. Etimadlı münasibətlər yarandı və bu bəyanatı biz imzalamaqla bütün dünyaya mesaj verirdik ki, Azərbaycandakı bütün ictimai siyasi qüvvələr yəni bu bəyannaməni yüksək qiymətləndirir, dövlətin bu bəyannaməni dəstəkləyir, dövlətin yanındadır və bu bəyannaməyə imza atan Azərbaycan Respublikası Prezidentinin müdafiə eləyir, onun yanındadır. Yəni, bu çox önəmli bir məsələ idi ki, bu həm də kənar qüvvələri də müəyyən mənada düşündürməyə vadar eləyəcək ki,
hansısa burada siyasi qüvvət tapmaq, onun vasitəsilə müqaviləni gözdən salmaq mümkün olmayacaq. Düzdür, Milli Şuranın bəzi üzvlərini mən gördüm, bəzi özünü siyasi ekspert adlandıran və bu mövqədən çıxış eləyən bəzi jurnalistlərin dünən mən sosial şəbəkələrdə açıqlamalarını gördüm ki, onlar ümumiyyətlə anlamırlar ki, beynəlxalq müqavilə nədir? Bəziləri deyir, bu bəyannamədir, burada sadəcə niyyət ifadə olunub, bunun heç bir ciddi hüququ təsiri və yaxud hüquq statusu yoxdur. Amma bu insanlar çox məsuliyyətsizcəsinə bu məsələni gözdən salmağa çalışırlar. Milli Şuranın rəhbərliyində olan şəxslərin dünən mən açıqlamalarını gördüm. Yeri gəlmişkən qeyd edeyim ki, Beynəlxalq Müqavilələr Hüququ adlı Viyana Konvensiyası var. Azərbaycanda 2017-ci ildə həmin konvensiyaya qoşulub. Bax, o konvensiyanın ikinci maddəsi o terminlərdən istifadə adlanır və orada qeyd olunur ki, müqavilənin necə adlandırmasının heç bir fərqi yoxdur. O protokolda adlandırıla bilər, sazişdə, müqavilədə adlandırıla bilər, konvensiyada adlandırıla bilər, aktda adlandırıla bilər və s. Amma həm də bu bəyannaməni müşahidə edən yəni, razılaşmalar da olacaq təbii ki. Əgər dövlətlər hər hansı bir sənədi imzalayırlarsa və həmin sənəd əsasında, adından asılı olmayaraq, dövlətlər özlərinə öhdəlik götürürlərsə, artıq bu dövlətlər arası müqavilədir və bu beynəlxalq hüquqla tənzimləndir. Ona görə də 2020-ci ilin noyabr 10-da imzalanmış atəşkəs haqqında protokolda beynəlxalq müqavilədir, dövlətlər arası müqavilədir və eyni zamanda Şuşa bəyannaməsi də dövlətlər arası müqavilədir. Yəni, bax, bu beynəlxalq hüquq haqqında ümumiyyətlə bu hüquq düşüncəsi olmayan insanlar o qədər əda ilə, belə inam ilə çıxırlar xalqın qarşısına bu barədə danışırlar ki, adam məhəttəl qalır. Bundan başqa bizim 95-ci ildə qəbul elədiyimiz beynəlxalq müqavilələr, onların icrası və təsdiqinə dair qanunumuz var. Həmin qanunda da beynəlxalq müqavilənin nə olması, dövlətlər arası müqavilənin nə olması göstərilir. Yəni, bir mövzuda danışırlar, o mövzu haqqında elementar məlumatları olmaya-olmaya, yəni çıxırlar xalqın qabağına və çox məsuliyyətsizcəsində danışıb, insanların bəzilərində başqa fikirlər formalaşdırırlar, qəbul olmuş sənədin dəyərini aşağılamaq istəyirlər. Biz də bilirik ki, bu da ondan faydalanır ki, bu bir qərəzdir, həm də bu bir mərəzdir açıq deyirəm ki, hökumət hansı addım attısa, fərq etməz milli maraqlara, dövlət maraqlarına cavab versin. Biz qaralayaq bunu, qaralayaq, ləkəliyək. Və hökumət və şuur altı da başa düşürlər ki, onları himayə edən xarici dairələr yəqin ki, bundan məmnun qalmayıblar. Deməli, biz bunun əleyhinə çıxmaqla həm də onları belə deyək, rahatlaşdıra bilərik, yəni onların maraqlarından çıxış edə bilərik. Bax, bu tipli xaricdən idarə olunan və qisas və nifrət hissi ilə Azərbaycanda çox təəssüf ki, alışıb yanan bizim siyasi sistemdə adamlar var. Bir hissəsi savadsızlıqdan, bir hissəsi isə qərəzdən çalışırlar ki, bunu gözdən salsınlar. Amma yenə də deyirəm ki, bu tarixi bir uğurdur. Qüdrət bəy, çox sağ olun. Elə siyasi partiyaların, cəmiyyətin münasibəti göstərdi ki, o imza Azərbaycan xalqının imzası idi. Sadəcə olaraq imzanı Prezident İlham Əliyev atdı. Dövlətimizin adından, amma, xalqımızın adından. Amma bu imza bizim hamımızı təmsil edir. Bir, iki qrupu çıxmaq şərti ilə. Qeyd edim ki, qonağımız Bütöv Azərbaycan Xalq Səhifəsi Partiyasının sədri, millət vəkili Qüdrət Həsənquliyev idi. Biz iyunun 15-də Azərbaycan və Türkiyə prezidentlərinin işğaldan azad olunmuş Şuşaya səfərini və eləcə də Şuşada imzalanmış tarixi bəyannaməni müzakirə edirdik. Sağ olun.